Bak bu yol, değerli izleyiciler, bu yol həmi Aksuranında internet məktəbinə gedən yoldur. Həm də ki, 2 nömrəli məktəbə gedən yoldur. Bak buna bak, uşaqlarla bir yerdə itlər gəlir. Ha, itlər, küçənin ortası ama küçə itlərinlə doludur. Sabah babu itlər hansısa uşağı parçalayacaq. Kiminsə balasını şikəst eləyəcək. Bak, sahibsiz itlərdir. Sahibsiz itlərdir. Buradan da uşaqlar məktəbə gedirlər. Bak, bu itlərin yanı ilə, hər gün bir sürü itin böyrü ilə keçib gəlmək məcburiyyətindədirlər, bablar.